Salam, hər vaxtınız xeyir olsun. Xarici Dillər Universitetinin Binəqədi rayonu Səttar Bəhlulzadə küçəsində yerləşən yataqxanasında yanğın hadisəsi baş verib. Hadisədən dərhal sonra Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə xidmətinin qüvvəsi hadisə yerinə cəlb olunub və qısa zaman kəsiyində operativ müdaxilə nəticəsində yanğın məhdudlaşdırılıb və hazırda yanğının tam söndürülməsi istiqamətində işlər davam etdirilir. Sen gözdür ya abi. Thank you.
Hadise Dillər Üniversitesi'nin Binəqədi rayonu Səttar Dəhlizadə küçəsində yerləşən yataqxanasında yapılan hadisədən dərhal sonra Fövqəladə Hərəkət Qalası Nazirliyinin yanğından əhatə edən əməkdaşları hadisəyə dəvət olunub və qısa zaman kəsimində yanğından başlayıb. Telefon verin kişiyə. Başa düşdüm, başa düşdüm. Açacağız. Kula. Kardeşim geçtim açtıraktan mı? Merahim ne halde mi? Su olmuyor, sken su burada. Su burası var Merahim, ne halde mi? Kardeşim geçtim açtıraktan mı? Kardeş vur mehle yavaşır. Bak ya. Bak ya tez olun bizim işimiz yani. Suyun içinde iyi bırak. Ne taşlarsan pastanımız lazım. Kardeşim. Sık kulağı. Suyu ben sevmişim. Sık kulağı. Suyu vur, suyu vur böyle. Bir daha hatırladım ki baş veren yangın hadisesi Xarici Dillər Universitetinin Binəqədi rayonu Səttar Bəhluzadə küçəsində qeyd alınıb. Hadisədən dərhal sonra Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə xidmətinin qüvvələri hadisə yerinə cəlb olunub və operativ müdaxilə nəticəsində yanğın məhdudlaşdırılıb. Hazırda da yanğının tam söndürülməsi istiqamətində işlər davam etdirilir. Hazırda hadisə ilə bağlı sizin də fikirlərinizi bilmək istəyirdim. Universitetin rektoru da riayət eləməyiblər müəyyən qaydalara. Naqillər alışıb. Ondan da belə tüstü yaranıb. Cəmaət biraz təşvişə düşüb. Amma heç bir hadisə, heç bir xətər olmayıb. 2-3 nəfər yüngül vari o tüstüdən əziyyət çəkiblər. Onlara da yardım göstəriblər. Fövqəladə sağ olsun, çox vaxtında bu yangın söndürənlər, başqa əlaqədar təşkilatlar vaxtında müdaxilə eləyiblər. Heç bir şey yoxdur, cəmaat var, görürsünüz burada. Dayanıblar ruh yüksəkliyindən, hər biri öz xətasını başa düşür. Yataqxanada bizim yataqxana olmasına baxmayaraq, adı bizimdir. Faktiki olaraq bir tələbəmiz də burada yaşamır, ancaq qaçqınlar yaşayır. Onların daxili həyatları ilə qaçqın komu məşğuldur, Binəqədi rayonunun qaçqın komu. Və indi yəqin ki, bu hadisə bir evdən törənib, bir evin içindən baş alıb bu hadisə. Yəqin ki, o adam da cavab verər ki, nə üçün o evdən o hadisə baş verib. Bunlar hamısı bunu bilirlər və bir məsələ var ki, bu binanı elə bir hala gətiriblər ki, tüstü tez yayılıb. Tüstü yayılanda da insanlar təşvişə düşüb, ona görə indi birazdan hər şey bitəcək, yangın olmayıb. Yangın kimi sadəcə tüstü olub o naqillərdən və hər şey normaldır indi. Ən əsası odur ki, bizim bu fövqəladə hallar, bu yangın söndürənlər, polislər, digər əlaqədar təşkilatlar vaxtında və səmərəli şəkildə bu insanlara kömək ediblər.
Kemal müəllim, universitetin balansında olduğu için yataqxana, yəqin ki, universitet rəhbərliyi tərəfindən... Balansınızda da, ama yataqxana bizim deyil. Yani, araşdırma olarak, yəqin ki, universitet rəhbərliyi tərəfindən də bir araşdırma aparılır. Valla, araşdırma göz qabağındadır. Heç bir araşdırmaya ehtiyac yoxdur. Bir otaqda baş verən bu hadisə bütün binanı bürüyüb, onu da söndürüblər. İnsanlar birazdan öz otaqlarına, evlərinə qayıdacaqlar. Məsələ bununla da bitmiş sayılacaq. İnşallah Azərbaycan artıq dövlət olaraq öz işini görüb, bütün o ərazilərimiz geri alınıb. Bunlar da inşallah yaxın müddətdə ümid edirik ki, öz dədə-baba yurtlarına qayıdacaqlar. Və tələbələrimiz nəhayət ki, bu yataqxanaya yəqin ki, təmir edilmiş variantında daxil ola biləcəklər. Çox sağ olun Kemal Bey, təşəkkür edirik. Xatırladım ki, bizimlə canlı bağlantıda Xarici Dillər Universitetinin rektoru Kemal Abdullaydı. Hazırda da biz hadisə yerindəyik. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları da yanğından mühafizə xidmətinin, daha dəqiq desək, Nazirliyin yanğından mühafizə xidmətinin canlı qüvvələri, texnikası hadisə yerindədir və yanğının tam söndürülməsi istiqamətində işlər davam etdirilir, soyutma prosesi davam etdirilir. Biraz əvvəl də kadrlardan da gördük. Sakinlər isə binadan təxliyə olunublar kənara və hadisə yerində təcili tibbi yardım avtomobilləri və əməkdaşları da gördük. Sakinlərə anında operativ yerində ilkin tibbi yardım göstərmək üçün və Xarici Dillər Universitetinin rektorunun dediyindən də belə başa düşdü ki, tam proses bitdikdən sonra sakinlər də öz evlərinə qayıdacaqlar. Hələlik isə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları hadisə yerindədir və yanğının tam söndürülməsi istiqamətində fəaliyyətlərini davam etdirirlər. Burada qeyri-qanuni yaşayış var. İndi bu gün burada bir nəfər ölsə kim məsuliyyət daşıyacaq? Komendant. Komendant yazın, məktub yazanda deyə sənin verəcəm polisə.
Ha kardeş, Allah bu fevkalade halları canı salamat eləsin. Yoxsa görürsünüz biz burada gülüm çeşirik. Tezdenlen bir saattir vurup imkan yok. 3 saatin əlləşməli içində qalmaz bədbaqlar isə o belə həyatı bunu... Allah köməklərində olsun, Allah babaları sağlasın. Bu zülümü, bu əziyyəti onlar... Dedim ki, hazırda da Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə xidmətinin əməkdaşları yanğının tam məhsullaşdırılması istiqamətində işləri davam etdirirlər. Hazırda Fövqəladə vəziyyətə görə içəri daxil ola bilmirik, amma kadrlardan da görünür ki, proses davam edir. Yanımızda sakinlərdən bina sakinlərindən biri var. Özünüzü təqdim edərdiniz. Əliyev Teymur Şirvanoğlu. Teymur bəy, hadisə necə baş verib? Siz yəni hadisə baş verəndə buradaydınız mı? Bəli, hadisə baş verən zaman biz yatılıydıq. Mən bir də gördüm ki, qonşunun səsi gəlir ki, yanır. Koridoru qapını açanda gördüm, tüstü girdi içəriyə. Mən yoldaşımı bir tərəf çıxartdım, oğlumu çıxartdım. Ondan sonra binanın cəmaatına çığırdım ki, bəs aşağı düşməyin. Vəziyyət pisdir. Yanğın baş verib, amma hardan verildiyi bilinmir. Güclü tüstü oldu. Çox sağ olsun, Fövqəladə Hallar Nazirliyinin əməkdaşları. 3-2 dəqiqə olmamış, bir 7-8 maşın gəldi. Gördüyünüz kimi elə gənə də burada yanır. Buradan belə bir 3 dənə, 4 dənə otağa ziyan dəyib. Bu qədər. Xəsarət alan var mı sakinlərdən? Xəsarət alan yoxdur. Skor gəldi, bir 3 nəfər apardılar. Onlar da yüngül boğulma nəticəsindən olub. Qalanların da sağ olsun, elə onlar da burada təbibdən də gəlmişlər. Burada elə köməklilərini göstərdilər. Biraz əvvəl sakinlərdən biri dedi ki, burada bir qadın deyəsən, ikinci mərtəbədən atıb xəsarət alıb. Xəsarət alıb, onu skor apardığının məlumatı yoxdur. Ola bilsin ki, yaqın çığırırdı, bel nahiyyəsini tutub çığırırdı. Ola bilsin, belinə nəyəsi olubdur. İkinci mərtəbədən özünü atdı yerə. Təşəkkür edirəm, sağ olun. Qeyd edeyim ki, bir daha hazırda Xarici Dillər Universitetinin Binəqədir rayonu Səttar Bəhlulzadə küçəsində yerləşən yataqxanasındayıq. Səhər saatlarında yataqxanada güclü yanğın hadisəsi baş verib. Hadisədən dərhal sonra Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə xidmətinin əməkdaşları hadisə yerinə cəlb olunub və operativ müdaxilə nəticəsində yanğın məhdudlaşdırılıb. Hazırda da yanğının tam söndürülməsi istiqamətində Nazirliyin yanğından mühafizə xidmətinin əməkdaşları fəaliyyətlərini davam etdirirlər.
bir daha hatırladım ki, hazırda Xarici Dillər Universitetinin Binəqədi rayonu Səttar Bəhlulzadə küçəsində yerləşən yataqxanasındayıq. Səhər saatlarında yataqxanada yanğın hadisəsi baş verib. Hadisədən dərhal sonra Fövqəladə Hallar Nazirliyinin əməkdaşları hadisə yerinə cəlb olunub və operativ müdaxilə nəticəsində yanğının məhdudlaşdırılmasına nail olunub və hazırda da yanğının tam söndürülməsi istiqamətində işlər davam etdirilib. Kadrlardan da görürüz, soyutma prosesi davam eləyir. Hələlik isə bizim çatdıracağımız məlumatlar bunlardır. İrəliyən dəqiqələrdə isə yeni məlumatlar olduqca izləyicilərimizin diqqətinə çatdıracaq. Thank you.